Azərbaycan BRICS-in qərbə pəncərəsi ola bilər. Türkiyənin sabah nəşrində dərc olunan analitik məqalədə belə yazılıb. Bildirilib ki, rəsmi Bakının BRICS-ə qoşulmaqla bağlı qərarı siyasi iradənin yaxşı düşünmüş təzahürüdür. BRICS-də iştirak Azərbaycanın regional əlaqələrində dividentlər vəd edir. Məqalədə ölkəmizin bu təşkilat üçün strateji əhəmiyyətinə də diqqət yetirilir. Azərbaycanın Cənubi Qafqazda ən sabit, güclü və enerji ilə zəngin ölkə olduğu, Çini Avropa ilə birləşdirən mühüm yolların kəsişməsində yerləşdiyi vurğulanır. Qeyd edilir ki, Zəngəzur dəhlizinin açılacağı təqdirdə orta dəhlizin səmərəliyi artacaq. Dialoq və əməkdaşlığa əhəmiyyət verən Azərbaycanın balanslaşdırılmış siyasəti Bakının BRICS sıralarına qoşulması üçün lazımi zəmin yaradır. New Yorkda Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasının 79-cu sessiyası başlayır. Sessiyada iştirak məqsədi ilə Xarici İşlər Naziri Ceyhun Bayramov Amerika Birləşmiş Ştatlarına səfər edib. Ceyhun Bayramovun sessiyada bir sıra digər beynəlxalq tədbirlərdə çıxışı, habelə yüksək səviyyəli həftə çərçivəsində xarici dövlət rəsmiləri ilə beynəlxalq təşkilatların rəhbərləri ilə ikitərəfli görüşləri nəzərdə tutulur. Seyfəli poligonunda istismar müddəti başa çatmış döyüş sursatları məhv ediləcək. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Döyüş sursatlarının zərərsizləşdirilməsi prosesi bugündən başlayaraq sentyabrın 27-sinə dək Seyfəli poligonunda həyata keçiriləcək. Kürdəxanada raket mərmisi aşkarlanıb. Əraziyə Fövqüladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu cəlb edilib. Hadisə yerinə baxış zamanı sursatın 40 mm-lik tank əleyhinə raket mərmisi olduğu müəyyənləşib. Sursat çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülüb. Hadisə yerində başqa təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. İranın Cənubi Xorasan əyalətinin Təbas kömür mədənində partlayış baş verib. Hadisə nəticəsində 52 nəfər ölüb, onlarla yaralı var. Bu barədə İran Qızıl Aypara cəmiyyətinin sədri bildirib. İlkin ehtimala görə qəzaya mədənin B və C bloklarında metan qazının partlaması səbəb olub. Partlayış zamanı bloklarda ümumilikdə 69 nəfər olub. İtkin düşənlərin axtarışları davam edir. İranda kömür mədənindəki partlayışdan sonra 3 günlük matəm elan edilib. Amerika Birləşmiş Ştatlarının Alabama ştatında silahlı insident baş verib. Birmingham şəhərində atışma nəticəsində 4 nəfər ölüb, 10 nəfər yaralanıb. Polisin məlumatına görə 3 nəfər atışmanın baş verdiyi yerdə, 1 nəfər xəstəxanada həyatını itirib. Hadisə ilə bağlı araşdırma aparılır. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Ukraynanın ikinci böyük şəhəri Xarkovda çoxmərtəbəli yaşayış binası Rusiya qoşunlarının hava zərbələrinə məruz qalıb. Hücum nəticəsində 12 nəfər yaralanıb, onlardan bir neçəsinin vəziyyəti ağırdır. Binadan sakinlər təxliyə edilib. Məlumata görə aviasiya bombası binanın girişinə düşüb. Ərazidə olan avtomobillər yanıb. Yaxınlıqdakı uşaq bağçasına da ziyan dəyib. Bir gün əvvəl də Xarkov hücuma məruz qalıb. Üçü uşaq olmaqla 15 nəfər xəsarət alıb. Nikopol şəhərində isə kamikadze dron avtomobilə çırpılıb. Hadisə nəticəsində 2 nəfər ölüb, daha 2 nəfər yaralanıb. Yaxın şərqdə vəziyyət dəyişmir. İsrail qırıcıları Livanın cənubunu yenidən intensiv bombalayıb. Ordunun məlumatına görə hücum zamanı Hizbullaha məxsus onlarla silah anbarı məhv edilib. Hizbullah qruplaşması isə İsrailin şimalına yüzlərlə raket atıb. Məlumata görə raketlərin çoxu havada zərərsizləşdirilib. Bir neçəsi yaxınlıqdakı yaşayış məntəqəsində düşüb. 3 nəfər yaralanıb. Hizbullah əsas hədəfinin Hayfa rayonunda yerləşən Rafael hərbi şirkətinin obyekti olduğunu bəyan edib. Hizbullahın raket zərbələri ilə əlaqədar İsrail ordusu ölkənin şimalında və digər rayonlarda əyani təhsili və kütləvi tədbirləri qadağan edib. Bu arada İsrailin sentyabrın 20-sində Beyrutun Dahiyə məhəlləsinə endirdiyi aviazərbə nəticəsində ölənlərin sayı artaraq 45-ə çatıb. Hücum zamanı 68 nəfər yaralanıb, 23 nəfər itkin düşmüş sayılır. Qeyd edək ki, İsrailin aviazərbəsi nəticəsində Hizbullahın əməliyyat qrupunun komandiri İbrahim Akil də ölüb. Ötən həftə ərzində 9 piyada vurma hadisəsi qeydə alınıb, 6 nəfər həlak olub, 3 nəfər isə xəsarət alıb. Bununla bağlı Baş Dövlət Yol Polisi İdarəsi piyadalara müraciət edib. Vurğulanır ki, belə hadisələrin sutkanın qaranlıq vaxtına təsadüf etdiyi nəzərə alaraq, piyadaların məhdudiyyətli görünmə şəraitində yolu nəzərdə tutulmayan yerlərdən keçməsi, qəflətən yolun hərəkət hissəsinə çıxması, yolun hərəkət hissəsi ilə səyahətə üstünlük verməsi acı nəticələrə gətirib çıxarır. Bir daha diqqətə çatdırırıq ki, piyadalar yol hərəkəti qaydalarını həyatı vacib norma kimi qəbul etməli və şəxsi məsuliyyət hissini unutmamalıdır.
Bugün Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək, 27 dərəcə isti olacaq, cənub-şərq küləyi əsəcək. Bölgələrə gəlincə, bəzi dağlıq və dağətəyi rayonlarda qısa müddətli yağış yağacağı, şimşək çağacağı gözlənilir, gecə və səhər bəzi yerlərdə duman olacaq. Duman səbəbindən magistral avtomobil yollarında görünüş məsafəsi 700 min metrədək məhdudlaşacaq.